Bu gördüyünüz ərazini yəqin ki, hər kəs tanıdı. Elmlər Akademiyası metrosuna 3 dəqiqəlik məsafədə yerləşən Musa Böyük Parkıdır. Bu ərazidə təmirsiz evlərin 1 kvadrat metri bildiyiniz kimi 1700-1800 manat təşkil edir. Mən isə sizə bu qiymətə, təmirsiz mənzil qiymətinə tam təmirli və içi dolu əşyalı gözəl bir ev təqdim edəcəm. Maraqlıdırsa, buyurun yollanaq mənzilə. Beləliklə, söz verdiyimiz mənzilin daxilindəyik. Ümumilikdə 285 kvadrat metrlik 5 otaqlı bir mənzildir. Bəli, 285 kvadrat metr, 5 otaq, 4 yataq, bir böyük qonaq otağı, geniş mətbəx və 3 sanitar qovşaqdan ibarətdir. Bura mənzilin qonaq otağıdır. Qonaq otağı təqribən 70-80 kvadrat metr sahəni əhatə edir. Beləliklə, qonaq otağı ilə tanış olduq. İndi isə sizi mənzilin mətbəxi ilə yaxından tanış etmək istəyirəm. Qeyd edim ki, çox geniş bir mətbəxi var. Evimiz zaten 285 kvadrat metrdən ibarətdir. Mənzilin mənzərəsi ilə də yaxından tanış olduq. İndi isə sizi dəhlizdə yerləşən ümumi sanitar qovşaqla tanış edim. Bu hissədə isə əlavə sanitar qovşaq və 4 yataq otağı yerləşir. Mən sizi ilk öncə böyük yataq otağı ilə tanış etmək istəyirəm. Bura geniş olan valideynlər üçün nəzərdə tutulmuş yataq otağıdır. 2 eyvana çıxışı var və əlavə sanitar qovşağı var. Və beləliklə 285 kvadrat metrdən ibarət 5 otaqla 4 yataq otağı, geniş qonaq otağı və geniş mətbəxdən ibarət mənzilimizlə yaxından tanış olduq. Qiyməti çox münasib bir qiymətədir. Təmirli mənzil, təmirsiz qiymətinə. Ətraflı məlumat üçün göstərdiyimiz əlaqə nömrəsinə zəng vura bilərsiniz.